Anası Gülçöhrə xanımı niyə qəbul etmir? Danışarıq, danışarıq. Dediyim kimi söhbətlər var. Gəlin biz təbii ki, dediyim kimi şikayətlərlə bağlı Gülçöhrə xanımı da dinləyək. Gülçöhrə xanımın məsələsi də nədir? Gülçöhrə xanımın məsələsi davam edəcək hələ də. Çünki biz onların bölgəsinə gələcəyik. İndi mənə dedilər qulağımdan ki, bəs biz həmin zonalara çəkiliş edəndə mütləq orada da çəkiliş edəcəyik. Hansı zonadır desin? Gəncədən gəlib. Mikrofon nədir? Aha. Gəncədən gəlib, ona görə dinləyək. Buyurun, Gülçöhrə xanım, söz sizdədir. Mamam uzun müddət mənim balaca başım şəlalə ilə Moskvada yaşayıb. Uzun müddət, hər dəsa bir 15 il. Sonra gəldi, qardaşımı verdilər məhkəməyə, Şəmili, balaca qardaşımı. Dava şaba, dava şaba. 50 dəfə tutdurdular Şotka dalından. Kimi? Qardaşımı. Şəmili, Qasım Şəmili. Şəmini. Onlar Reşutqadan getdi başım, məndən bir böyük başım. Gəncənin özündə yaşayırsınız şəhərdə? Hə, bəli. Ondan sonra mən dedim ki, ayıbdır da, bu boyda olmaz. Bir bilsət nə qədər məhkəmələr, ali məhkəmə, apeliyyatsa, nə bilim mən, kasatsa, bütün məhkəmələri gəzdi mamam. Mamam Rusdur. Gülçöhrə xanımın söhbətinə davam edək, götür mikrofonu, var əli bunlar, danışın. Nə baş verdi, baxın, zəh gəldi ona görə, nə baş verdi ananız və bacınız elə qısa keçək mövzuyə? Bacım... Sizi evdən qovdu. Bacım qısa döyülüm. Danışın, danışın. Bacım Moskvada yaşayır. Üç otaqlı kvartirası, orada o kvartiranda yələndilər, 6 ay çəkmə. Hə, orada vətəndaşıdır, Moskva vətəndaşıdır, o iki dənə qızı var. Karıcı, orada evin yəsini də... Anos sizi iləndir, ya bacı iləndir? Mənim nəni idi. İndi yaşayır Anos? Anam yaşayır, indi mənlən döyülür, ev məlimdən alırlar. Hanım, siz deyirsiniz ki, anan sizi evdən çıxardıblar. Sizin o evdə yaşamaq hüququnuzu subut eləyən nəsə var? Mən indi ora gəlləm. Qeydiyyatınız var mı? Qeydiyyatım mənim ömür boyu orada olub. Tərəflərin paylı... Ümumi mülkiyyətdə olan Gəncə şəhəri, Kəpəz rayonu, Abdullah Şəhər küçəsi, ev 12-də yerləşən fərdi yaşayış evi açıq xərrasdan satılsın. Satış pulundan əldə olunan vəsait pulunu ümumi mülkiyyəti mülkiyyətçilərin hər birinin paylarına mütənasib sürətdə Hüseynova Səriyyə Əkbər qızına 2-1 hissədə və cavabdək Qasımova Gülçöhrə Cəmil qızının eyni paylı mülkiyyət bölüşdürülüb, dayı xanım. Var ya, gəlin. Paylı mülkiyyətçi olublar, çünki bəli... Yəni, qərar var ki, ev bölüşdürürsünüz, eləmi? Bəli, bəli, mütəhəm. Yəni, xanım indi nə istəyir? Bu ev atamızındır, anamızın döyülür. Ana da, ana sağdır, bəli. Yox, var, məhkəmənin kağızı var, bizə Gəncədə hakim o evi atam öləndən sonra o yerə bölübdür. Qanunda belədir ki, əgər atı öləndən sonra ana sağdırsa, hüquq anada olur, evlatlarda yox. Gülçöhrə xanım, gəlin belə eləyək, verin mənə mikrofonu. Verilişdən dərhal sonra siz sənədlərlə tanış olun, onsuz da biz bölgəyə gedəcəyik. Onsuz da bu xanım sizin yanınıza gəlməlidir, ona görə məşğul olun. İndi bunu dayanmırlar. Bu normal bir sənət. Normal sənət, yəqin ki, yanlış məlumat veriblər xanıma da. Normal sənət deyil, çünki mən o evi pulda almışam adıma. Aydındır, Gülçöhrə xanım, aydındır.